Salam aleyküm. Ökməli Qob yolunda 3 otaqlı yola yaxın ev çəkib göstərəcəm indi sizə. Qazı, suyu, işığı, dövlət kanalizasiyası var. Bura həyətidir, geniş həyəti var. Hazır giriyəşə yaşayışlı evdir. Buradan gəldim. Burada zaldır, Wi-Fi var. Burada kutlasıdır. Qoşadaş evdir qurbağoy. Buradan geldi. Burada bir desk otağıdır. Bir pəncərələri açıqdadır. Burada da bir yataq otağıdır. Otaqların ölçüsü normaldır. Qoşadaşdır. Qiyməti də münasibdir. Videonun altında qeyd olunacaq. Solda da bir hamam sanuzelidir. Qiyməti videonun altında qeyd olunacaq. Real alıcılardan razılaşma olacaq.